Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Nərimanov rayonunda Taxta Bazarı adlanan ərazidə yanğın olması barədə ilkin məlumat daxil olub. Bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunublar. Yanğınla əlaqədar polis əməkdaşları hadisə yerinə cəlb edilib. Hazırda yanğın söndürmə işləri həyata keçirilir.